Ağdamda Xaçınçay çayından keçən sel sularının yaşayış məntəqəsinə yaratdığı təhlükənin qarşısı alınıb. Sel gəlməsi nəticəsində Xaçınçay qəsəbəsində yolun bir hissəsi yuyulub, qaz xəttinə ziyan dəyib. Hadisə ilə bağlı Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Ağdam Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsi gücləndirilmiş iş rejiminə keçib. Əraziyə cəlb edilən texnika və canlı qüvvə təhlükənin aradan qaldırılması istiqamətində tədbirlər görüb. Bildiyimiz kimi yağıntıların çox olması nəticəsində çaylarda sulluluq artmış, o cümlədən Ağdam rayonu ərazisindən keçən Xaçın və Qarqar çaylarında da gördüyümüz kimi sel suları vardı. Bu günlər durduğumuz ərazi Xaçın çayının üzəridir və Xaçınçay qəsəbəsinin yaxınlığından sel suyu keçdiyindən Xaçınçay qəsəbəsinin maşınların gediş-gəliş yolunu və qaz xəttini yumuşdu. Biz mexanizmlərimizi işə cəlb eləyərək idarəmiz gücləndirilmiş iş rejimində çalışdığından artıq çayda olan suyu maneəsiz ötürülməsinə nail olmuşuq. Hal-hazırda heç bir çətinliyimiz yoxdur. Su maneəsiz ötürülür və hal-hazırda durduğumuz yerlərdə 4 bulduz yerimiz işləyir və yuxarı hissədə Qərbənd ərazisində isə 3 texnikamız işləyir ki, çayın fəsadlar vermədən normalara uyğun şəkildə ötürülməsinə nail oluruq. Ağdam Su Meliorasiya Sistemlərinin İstismarı İdarəsindən bildirilib ki, leysan yağışlar nəticəsində Ağdam rayonu ərazisindən keçən Qarqar və Xaçın çaylarında sululuğun artmasına baxmayaraq, Xaçınçay qəsəbəsində yerləşən evləri, əkin sahələrini, yolları su basmanın qarşısının alınması üçün texnikalar işləyir. Gördüyünüz ərazi Qərbənd kənd İnzibati əraziləri nümayəndəliyinin Xaçınçay adlanan qəsəbəsidir. Burada bizim 45 ailəmiz yaşayır. Dünəndən başlayaraq burada çay məzəratından çıxmışdı Xaçınçayı. Bir neçə evləri baş demək olar ki, yumaq üzrə idi. Bir balaca yollarımızda biraz yuyufdu, o da yenə düzəlmək üzrədir. Qaz xətti sıradan çıxmışdı, tapşırığa əsasən o da düzəldi. Yəni hər bir şey bu dəqiqə demək olar ki, axarınca gedir. Fəsadlar olurdu, onsuz da texnika olmasa fəsadlar oranı da yuyub aparırdı. Hal-hazırda da işləyirlər, sağ olsunlar. Yəni hazırda təhlükə yox? Heç nə təhlükə yoxdur, təhlükə soğuşdu, sağ olsunlar, var olsunlar. Görülən tədbirlər nəticəsində Xaçınçay qəsəbəsində yaranan təhlükənin qarşısı alınıb. Qaz xəttinə dəymiş zərər aradan qaldırılıb. Hazırda yarana biləcək sel təhlükəsinin qarşısını almaq məqsədi ilə idarənin texnikaları qabaqlayıcı tədbirlər görür.